Saat 15:00 olan seçim fəallığınızı diqqətinizə çatdırıram. Bir saylı şəhər üzrə sədərək 16.135 nəfər 33.4%. 2 saylı Şərur Kəngərli 17.081 nəfər 34.79%. 3 saylı Babək Şahbuz Kəngərli 15.549 nəfər 30.58%. 4 saylı Naxçıvan Şəhəri 14.125 nəfər 30.14%. 5 saylı Naxçıvan Babək Naxçıvan Culfa 14.617 nəfər 29.87%. 6 saylı Ordubad Culfa 13.330 nəfər 28.33%. 7 saylı Səbail 14.133 nəfər 26.57%. 8 saylı Binəqədi 1-ci 12.900 nəfər 25.9%. 9 saylı Binəqədi 2-ci 15.992 nəfər 31.44%. 10 saylı Binəqədi 3-cü 15.737 nəfər 29.98%. 11 saylı Binəqədi Qaradağ 16.547 nəfər 29.13%. 12 saylı Xəzər 1-ci 13.266 nəfər 27.65%. 13 saylı Xəzər 2-ci 15.201 nəfər 27.71%. 14 saylı Xəzər Pirallahı 14.678 nəfər 29.2%. 15 saylı Yasamal 1-ci 7.754 nəfər 15.21%. 16 saylı Yasamal 2-ci 8.443 nəfər 17.31%. 17 saylı Yasamal 3-cü 11.798 nəfər 28.66%. 18 saylı Nərimanov Nizami Binəqədi 16.090 nəfər 29.28%. 19 saylı Nərimanov 1-ci 10.765 nəfər 22.14%. 20 saylı Nərimanov 2-ci 10.981 nəfər 22.32%. 21 saylı Nəsimi Binəqədi 6.670 nəfər 14.2%. 22 saylı Nəsimi Yasamal 10.781 nəfər 21.55%. 23 saylı Nəsimi Səbail 12.918 nəfər 26.27%. 24 saylı Nizami 1-ci 11.311 nəfər 23.7%. 25 saylı Nizami 2-ci 12.978 nəfər 26.92%. 26 saylı Sabuncu 1-ci 14.628 nəfər 27.62%. 27 saylı Sabuncu 2-ci 13.688 nəfər 25.95%. 28 saylı Sabuncu 3-cü 11.660 nəfər 23.44%. 29 saylı Sabuncu 4-cü 13.922 nəfər 25.9%. 30 saylı Suraxanı 1-ci 13.619 nəfər 28.6%. 31 saylı Suraxanı 2-ci 12.712 nəfər 25.5%. 32 saylı Suraxanı 3-cü 15.093 nəfər 29.81%. 33 saylı Xətai 1-ci 8.675 nəfər 17.7%. 34 saylı Xətai 2-ci 15.572 nəfər 30.2%. 35 saylı Xətai 3-cü 17.968 nəfər 33.14%. 36 saylı Xətai Suraxanı 14.330 nəfər 29.61%. 37 saylı Qaradağ 11.023 nəfər 18.67%. 38 saylı Gəncə 1-ci 14.378 nəfər 26.73%. 39 saylı Gəncə 2-ci 14.801 nəfər 29.2%. 40 saylı Gəncə 3-cü 15.033 nəfər 27.29%. 41 saylı Gəncə Samux Göranboy 13.040 nəfər 25.67%. 42 saylı Sumqayıt 1-ci 13.949 nəfər 28.75%. 43 saylı Sumqayıt 2-ci 13.936 nəfər 28.84%. 44 saylı Sumqayıt 3-cü 14.744 nəfər 29.4%. 45 saylı Sumqayıt 4-cü 14.229 nəfər 28.44%. 46 saylı Sumqayıt 5-ci 14.599 nəfər 27.93%. 47 saylı Sumqayıt Abşeron Qaradağ 15.154 nəfər 28.94%. 48 saylı Abşeron 1-ci 13.138 nəfər 26.9%.
49 sayılı Abşeron ikinci 13578 nəfəri 28,74%. 50 sayılı Abşeron üçüncü 16179 nəfəri 29,13%. 51 sayılı Şirvan 15136 nəfər 28,32%. 52 sayılı Yevlax 13214 nəfər 23,34%. 53 sayılı Yevlax Mingəçevir 19487 nəfər 36,62%. 54 sayılı Mingəçevir 6447 nəfər 12,84%. 55 sayılı Siyazan Qubaq Xızı 13112 nəfər 26,11%. 56 sayılı Şabran Xaçmaz 14107 nəfər 31,79%. 57 sayılı Xaçmaz Şəhər 13771 nəfər 28%. 58 sayılı Xaçmaz Kənd 14110 nəfər 29,63%. 59 sayılı Quba 16387 nəfər 32,26%. 60 sayılı Quba Qusar 16797 nəfər 32,16%. 61 sayılı Qusar 12151 nəfər 22,21%. 62 sayılı Kürdəmir 16002 nəfər 29,57%. 63 sayılı Hacı Qabul Kürdəmir 16250 nəfər 31,45%. 64 sayılı Salyan 12137 nəfər 23,41%. 65 sayılı Salyan Biləsuvar Neftçala 14118 nəfər 26,98%. 66 sayılı Saatlı 15301 nəfər 30,6%. 67 sayılı Sabirabad 15961 nəfər 29,61%. 68 sayılı Sabirabad Şirvan 16745 nəfər 31,56%. 69 sayılı Biləsuvar 17938 nəfər 33,48%. 70 sayılı Neftçala 9995 nəfər 19,29%. 71 sayılı Cəlilabad şəhər 16839 nəfər 32,73%. 72 sayılı Cəlilabad kənd 15786 nəfər 33,6%. 73 sayılı Masallı Cəlilabad 18171 nəfər 34,13%. 74 sayılı Masallı 17402 nəfər 34,88%. 75 sayılı Yardımlı Masallı 16657 nəfər 33,67%. 76 sayılı Lənkəran Masallı 15521 nəfər 32,8%. 77 sayılı Lənkəran Şəhər 12726 nəfər 26,62%. 78 sayılı Lənkəran Kənd 16241 nəfər 33,28%. 79 sayılı Astara 16274 nəfər 33,33%. 80 sayılı Lerik Astara 15183 nəfər 32,43%. 81 sayılı İmişli 15090 nəfər 30,3%. 82 sayılı İmişli Saatlı 13616 nəfər 27,83%. 83 sayılı Beyləqan 17704 nəfər 31,3%. 84 sayılı Füzuli 15178 nəfər 27,98%. 85 sayılı Füzuli Ağcabədi 16104 nəfər 30,24%. 86 sayılı Ağcabədi 23114 nəfər 40,29%. 87 sayılı Qobustan Şamaxı İsmailı 15069 nəfər 30,1%. 88 sayılı Şamaxı 15758 nəfər 30,83%. 89 sayılı İsmailı 15749 nəfər 31,28%. 90 sayılı Axsu 16327 nəfər 31,42%. 91 sayılı Göyçay 17925 nəfər 34,78%. 92 sayılı Göyçay Ağlaş 17039 nəfər 32,34%. 93 sayılı Ağdaş 17468 nəfər 33,42%. 94 sayılı Ucar 15431 nəfər 28,74%. 95 sayılı Zərdaf Kürdəmir Ucar 17193 nəfər 32,33%. 96 sayılı Göranboy Naftalan 20011 nəfər 34,44%. 97 sayılı Tərtər Ağdara Göranboy 17517 nəfər 33,86%. 98 sayılı Bərdə Tərtər 16146 nəfər 30,6%.
99 sayılı Bərdə 16.032 nəfər, 30.17%. 100 sayılı Göygöl Daşkəsən Kəlbəcər 18.253 nəfər, 34.7%. 101 sayılı Samux Şəmkir 17.475 nəfər, 32.13%. 102 sayılı Şəmkir Şəhər 22.528 nəfər, 41.2%. 103 sayılı Şəmkir Kənd 23.016 nəfər, 40.6%. 104 sayılı Gədəbəy 14.312 nəfər, 29.28%. 105 sayılı Tovuz Gədəbəy 17.017 nəfər, 31.5%. 106 sayılı Tovuz 14.176 nəfər, 29.89%. 107 sayılı Tovuz Qazax Axstafa 17.406 nəfər, 34.77%. 108 sayılı Axstafa 16.101 nəfər, 33.87%. 109 sayılı Qazax 18.247 nəfər, 37.31%. 110 sayılı Balakən 14.125 nəfər, 28.61%. 111 sayılı Zaqatala Balakən 13.229 nəfər, 25.75%. 112 sayılı Zaqatala 14.268 nəfər, 28.41%. 113 sayılı Qax Şəki 16.022 nəfər, 29.43%. 114 sayılı Şəki Şəhər 14.077 nəfər, 25.9%. 115 sayılı Şəki Kənd 14.852 nəfər, 27.6%. 116 sayılı Qəbələ 15.491 nəfər, 28.65%. 117 sayılı Oğuz Qəbələ Şəki 15.504 nəfər, 28.35%. 118 sayılı Ağdam Xocalı 21.067 nəfər, 34.27%. 119 sayılı Ağdam 20.604 nəfər, 34.12%. 120 sayılı Cəbrayıl Qubadlı 22.537 nəfər, 40.3%. 121 sayılı Laçın 20.784 nəfər, 33.78%. 122 sayılı Xankəndi 2.861 nəfər, 42.75%. 123 sayılı Kəlbəcər 19.367 nəfər, 32.3%. 124 sayılı Şuşa Ağdam Xocavənd 19.522 nəfər, 36.39%. 125 sayılı Zəngilan Qubadlı 23.849 nəfər, 39.73%. Və beləliklə 1.893.555 nəfər, 29.49% səsvermədə artıq iştirak etmişdir. Diqqətinizə görə təşəkkür edirəm.